Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Ve huve hayru nasirin ve muîn. Allahumme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Allah tebarek ve teala inşallah bizlere tevfik ibadet, bendelik, terk-i masiyet, sibat-ı kadem ehl-i beytin yolunda inayet eylesin. Onların ziyaretini dünyada, ahirette şefaatini hamamıza nasip-i kısmet eylesin. Sohbetimiz İslam tarihinin hakkında geldi buraya çattı ki Müslümanlar İslam peygamberine iman getirenlere Mekke'de Kureyş'in serçerdelerinin tarafından çoxlu əziyyətlər, azarlar və işkəncələr verildi. Ona görə də çoxları eləyə bilmirdilər daha, ondan artıq Məkkədə qalalar və onların canı, malı, ailəsi xətərə düşə. Peyğəmbərə məsləhət elədilər ki, neyin yəqin, harada qalağın ki, canımızı, malımızı, ailəmizi hifz eləyəqin və onlara şerru zarar düşmanların tarafından çatmıyor. Her halde İslam peygamberi sallallahu aleyhi ve alihi ve sellem Habeşen'i onlar için meslehet gördü. Odur ki Müslümanlar iki merhalede Mekke'ni terk edip Habeşe mentegesine ve toprağına köçdüler. Oraya hicret edildiler. Habeşe məntəqəsi müsəlmanlara demək olar bir dənə bir payqah oldu. Bir əmniyyətli, rahatçılıq bir yer ki, eləyə bildilər orada həm özlərini qoruyalar, həm dinlərini hifz eləyələr. Amma bunların köçməqindən və hicrət etməyindən Qureyşin sərkərdələri, butpərəslər, müşriklər xəbərdar oldular və bildilər ki, bir sıra bir iddə müsəlmanlardan Məkkəni tərk edib və Həbəşə sarı gediblər. Odur ki, iki nəfər şəxsi məmur elədilər ki, hökmən bu işin dalısına düşələr, bu işi təqib edələr ki, nəyə görə bunlar gediblər oraya və hansı illətə görə niyə gediblər və bənaları, təsmimləri buna oldu ki, o iki nəfər iki istəyirlər gedilər, onlara bir iddə yaxşı hədiyələr və padarkalar verələr ta bu hədiyəni və padarkanı aparıb Həbəşənin patişahına, onun oranın rəhbərinə təqdim edələr və onun ürəyini ələ gətirib, bəlkə o padişahın təvəssütü ilə bu müsəlmanları yenə Məkkəyə qaytarələr və onlara əzab-ı əziyyət eləyib İslamdan bunları uzaq eləyələr. Odur ki, iki nəfər bu məmuriyyəti öhdəsini alır. Birisi Əmru As adında bir şəxs və ikinci şəxs Əbdullah ibn-i Rəbiə. Hər halda Səranın məsləhəti ilə, yəni Qureyşin sərkərdələrinin məsləhəti ilə o lazım olan hədiyələri, padarkaları özləri ilə götürüb Həbəşəyə sarı hərəkət edirlər. Getdilər, getdilər, ta Həbəşəyə çatdılar. Bu hədiyələri Həbəşənin padişahına təqdim edib və öz huzurlarını oraya getmələrini padişaha çatdırdılar və billəndirdilər ki, iki nəfər şəxs Qureyşin sərkərdələrinin, rəhbərlərinin tərəfindən gəliblər buraya və buraya gəlməkdən də xatirə hədəfləri budur. Odur ki, hədiyələr padişaha çatdırlandı və ona çatdı ki, iki nəfər Məkkədən gəlibdir və hədəfləri budur. Qərar oldu ki, bir iclası təşkil verilə Həbəşənin padişahının tərəfindən, yəni o Nəcaşi ki, o məntəqənin padişahı idi və oranın rəhbəri idi, hökm elədi, dəstur verdi öz vəzirlərinə, öz işçilərinə ki, bir iclası təşkil verəsiz və görəsiz ki, bu iki nəfər məmurun
buraya gelen şahsın sözü söhbəti nədir? İclası təşkil verdiler. Bu iki nəfər o iclasda söhbət elədilər və Qureyşin butpərəslərin, müşriklərin sözlərini onların qulağına çatdırdılar ki, sözümüz və məqsədimiz buraya gəlməkdən budur ki, bir iddə bizim cəmaatdan, xalqdan Məkkədə öz əcdadlarının, böyüklərinin dinindən, əqidəsindən, fikrindən əl götürüb və başqa bir din özləri üçün seçiblər və bunlar xulasa orada naəmrilik yaradıblar. Bizim hədəfimiz budur ki, bir iddə müsəlmanlar ki, indi Məkkədən, öz vətənlərindən çıxıblar, gəliblər buraya, sizin vətəniyizə, sizin toprağıyizə, biz sizdən istəyirik, xahiş edirik ki, bunları bizə təhvil verəsiz və bunların hamısını Məkkəyə qaytarasız. Çün onlar, yəni Qureyşin rəhbərləri ehsası xətər elirdilər. Müsəlmanların sayının artmasından Məkkədə və yaxud Həbəşədə ki, məntəqəyə əmn sayılırdı müsəlmanlara. Hər halda Həbəşənin patişahı elə illətsiz, səbəbsiz bunların sözünü eşitmədi. Belə yetirdi vəzirlərin qulağına ki, olmaz ki, biz elə illətsiz, səbəbsiz bu şəxsləri, bu müsəlmanları gəliblər bizim toprağımıza, biz onlara yer vermişik, ev vermişik və ehsası əmniyyət elirlər. Biz eləyə bilmənik heç vaxt bunları onların əlinə verəqin və bunları öz toprağımızdan çıxardıb və Məkkəyə qeytərəqin. Odur ki, biz heç vədə bu işi görmənik. Hər halda və qərar oldu demək olar padişahı Həbəşə belə bir hökm elədi, dəstur verdi ki, gərək bir iclası yenə də təşkil verilə. Biz bir tərəfli eləyə bilmərik, hökm eləyəqin və qəzavət eləyəqin. Həm lazımdır sizin sözünüzü eşidəqin və həm buraya gələn müsəlmanların sözünü eşidəqin. Görək onların sözünə nədir, onların dəlili, məntiqi və hədəfi buraya gəlməkdən nədir? Odur ki, oraya gedən müsəlmanların, yəni Həbəşə toprağına gedən müsəlmanların rəhbəri, başçısı Cəfər ibn-i Əbi Talibdir. Cəfər ibn-i Əbi Talib o ikinci iclasda ki, padişahın mümkündür demək olar elə özü də varmış. Və ya əgər özü də olmasaydı, onun bütün vəzirləri vardı və Cəfər ibn Əbi Talib o iclasda başladı öz sözünü, söhbətini və hədəfini padişah Həbəşəyə söyləməyə. Cəfər ibn Əbi Talib dedi ki, ey padişah Həbəşə, ey Nəcaşi, o iki biz Peyğəmbərimizdən eşitmişik, öz dini rəhbərimizdən, İslam rəhbərindən Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm eşitmişik. Mənə lazımdır ki, o sözləri sizin qulağınıza çatdıram. Padişah Həbəşə onlara bir sual verdi, yəni Cəfər ibn Əbi Talib ki, o müsəlmanların rəhbəri idi o məntəqədə. Sual verdi Padişah Həbəşə o şəxsə ki, hədəf nə idi? Sizin məqsədiyiz və dəliliyiz buna ki, siz öz əcdadınızın dinindən əl götürüb və gəldiniz başqa bir dini seçdiniz. Bir dini ki, nə bizim dinimizdən uyğun gəlir və nə başqa bir millətlərin dini ilə uyğun gəlir. Nə bizim dinimizdən cür gəlir və nə öz əcdadınızın dinləri ilə birdir. Pəs heç biri ilə bu cür gəlmir.
Siz neye göre öz ata babanızın, ecdadınızın dininden, əqidəsindən, fikrindən el götürüp özünüzə müstəqil başka bir din seçipsiz? Cəfər ibn Əbi Talib başladı padişahın cevabını verməyə. Cəfər ibn Əbi Talib dedi, ey Nəcaşi, ey Həbəşənin padişahı, biz bir sıra başa düşmeyen bir insanlardık. Çox şeyleri, çox sözleri, mətləbləri başa düşmürdük. Biz həqiqətən bütpərəst idik. Çox pis işlerin dalısıza gedirdik. Qonşularımıza əziyyət edirdik. Qonşunun bizim yanımızda heç bir hürməti yox idi. Həmişə biz davaya, döyüşə və müharibəyə məşğuluduq. Bu qəbilə, o qəbilə ilə ilin başa başı həmişə döyüşürdü və bir-birinlə müharibə edirdilər. Və qan töymək bizim içimizdə çox adi bir məsələ idi. O idi ki, bir nəfər gözəl bir insan bizim içimizdən çıxıb və bizləri tohidə sarı, Allaha sarı, yegane Allaha sarı dəvət etməyə bizi dəvət elədi. Bizi dəvət elədi ki, biz yegane Allaha ibadət eləyəqin. Və bizi butlara ibadət etməkdən çəkindirdi. Və Allah yegane Allahın hökmlərini, dəsturlarını bizim içimizdə təbliğ elədi. Bizə buyurdu ki, sizin gözəl bir diniyiz ki, Allah tərəfindən sizə gətirmişəm, İslamdır. İslam ən üstün, kamil bir dindir. Oruç tutmağı bizə öyrətdi, namaz qılmağı öyrətdi. Yeganı Allahın dinində olan həlal bir məsələləri bizə öyrətdi. İslam dininin həlalların öyrətdi, haramlarını öyrətdi, buyurdu, bunlar helaldir, bunlar haramdır. Və ha belə padişah da Cəfər ibn Əbi Talibin bu sözlərinə, söhbətlərinə qulaq asır və diqqətlə təvəccüh eləyir, görür doğrudan da bu sözlər elə məntiqi bir sözdür, ağla başa batan bir sözdür. Cəfər ibn Əbi Talib söhbətlərinin davamında bir neçə ayə Qurandan İsa əleyhissəlamın və Məryəm əleyhissəlamın haqqında oxudu və orada idi ki, Həbəşənin padişahı, yəni Nəcaşi bu ayələri İsa Ələ Nəbiyyina və əleyhissəlamın haqqında eşidəndə başladı gözündən yaş cari olmağa. Bir nə demək olar ağladı və dedi ki, bu sözlər ki siz deyirsiniz, elə bizim Peyğəmbərimiz İsa əleyhissəlamın sözləri ilə uyğun gəlir və demək olar bu sözlər İsa əleyhissəlamın sözləri kimin qayıdır bir mənbəyə. Bunların sərçəşməsi, mənbəsi elə yeganı Allahın tərəfindəndir. Oydur ki, bu sözləri eşidəndən sonra o iki nəfərə ki, Qureyşin tərəfindən gəlmişdi və bu müsəlmanların qayıtməsini istəyirdi, onlara cavabı rədd verdi. Onlara dedilər ki, olmaz, siz qayıdın. Bunlar burada qalmalıdırlar. Çün mən bunların sözünü ki eşitdim, görürəm bunların sözü hamısı məntiq əsasındadır, ağılla və fikirlə cürcələndi və heç eybi və iradi mən bunların buraya hicrət etməsində görmürəm və özümə lazım görmürəm ki, bunları mən Məkkəyə qaytarəm. Oydur ki, bu məclisin nəticəsi Qureyşin sərkərdələrinin və o iki nəfərin zərərinə tamam oldu və nəticətən o iki nəfər qayıtdılar Məkkəyə.
İndi ki padişahı Həbəşe xəbərdar olub, Məkkənin içində belə bir şəxsi tapılıb, İslam dinini təbliğ elir və insanları, ərəbləri, bütpərəsləri dəvət edir İslam dininə. Oydu ki, padişahı Həbəşə məsləhət gördü ki, bir heyət, bir qrupa təşkil verəm və bu qrupanı göndərə Məkkəyə, gedələr Peyğəmbərin yanına, lazım olan sualları İslam Peyğəmbərinə verələr və yaxından doğrudan da Peyğəmbərin sözlərini və Allahın kəlamını, Qur'anın ayatını şəxsi Peyğəmbərin öz dilindən eşidələr və görələr həqiqət və məsələ və qəziyyə nədir. Odur ki, 20 nəfər Padişahı Həbəşənin tərəfindən Məkkəyə varid olurlar, Peyğəmbərlə mülaqat edirlər, görüşürlər və qabaqcadan məxsus suallar hazırlamışdılar. Peyğəmbərə sual verirlər, lazım olan sualları və sualların cavabını Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm onlara verir. Peyğəmbər onların bütün suallarına gözəl və qani eləyən kamil bir cavablar verir və axirdə onları və demək olar padişahı Həbəşəni dəvət edir İslam'a. Sözlər, söhbətlər, bu sualların cavabı Peyğəmbər o ayələri ki oxumuşdu, o ayələrin nəticəsi padişahı Həbəşənin qulağına çatır. Qayıdırlar, o iclasın Peyğəmbərlə gedən bir iclasın nəticəsini Nəcaşiyə çatdırırlar, Padişah Həbəşəyə çatdırırlar. Odur ki, Padişah Həbəşə məntiqi bir insandı, ağıllı bir insandı. Bu həq sözləri eşidəndən sonra elə qəbul edir ki, bu həman Peyğəmbərdir ki, bizim Peyğəmbərimiz İsa ələ nəbiyyina və əleyhissəlam ondan xəbər verib, odur ki, İslam dinini qəbul edir və Peyğəmbərə iman gətirir və ondan o yana Peyğəmbər ondan irtibatda olur və o Peyğəmbərlə irtibatda olur və gecəlləri olur, demək olar sözlərini, söhbətlərini bir-birə çatdırırlar və bu məsələ müsəlmanları xətərdən nəcat verir. Hər halda Həbəşə məntəqəsi demək olar müsəlmanlara çox yaxşı əmniyyətli bir yer oldu və çoxlu müsəlmanlar öz canlarını, mallarını, ailələrini butpərəslərin və müşriklərin şərrindən amanda saxlayırlar. Amma aya bu Qureyşin sərkərdələri elə genə bu işdən sonra öz hədəflərindən, öz işlərindən əl götürdülər? Xeyr, bəlkə genə öz namünasib və pis xislətlərinə davam verirlər və başlayırlar ondan sonra Peyğəmbərin haqqında çox nacür və pis sifətlər və töhmətlər Peyğəmbərin haqqında Peyğəmbərə verirlər. Peyğəmbərə sahir, cadugər və dəli töhmətləri vururlar Peyğəmbərə. Və hətta Peyğəmbər ki, Məkkədə və ya başqa bir yerlərdə yaxud təbliğə məşğul olur, Peyğəmbəri öz hədəfindən sustatmağa görə Peyğəmbərə cürbəcür ləqəblər verirlər, nismətlər verirlər və hətta buna xatir ki, Peyğəmbərin sözləri və oxuduğu ayələr cəmaətin qulağına çatmıya, hər yerdə ki, Peyğəmbər bir ayəyi Qurandan oxuyurmuş və istəyirmiş bu ayəni xalqa, cəmaətə çatdıram, orada dururmuşlar, sərsədə salırmışlar, səs elirmişlər ki, bəlkə bu söz Peyğəmbərin həq sözü cəmaətin qulağına çatmıya.
Yine de bundan sonra öz eziyetlerinden, azaplarından ve tezyiklerinden İslam peygamberi ve Müslümanların hakkında el götürmürler, öz pis işlerine devam verirler. Hansı işleri ki eleyebilirler, o işlerin vasıtasıyla İslam'ı geri kaytarırlar ve Müslümanları İslam'dan uzak eleyirler, onları başlayıp devam edirler. Her halde ben burada sözümü başa çatdırıram. Sizi hürmetli eşidenleri böyük Allah'a tapşırıp Ehl-i Beyt'in ziyaretini dünyada ve ahirette şefaatini hamımıza arzu edirəm. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.